2018 yılı iyunun 25-də Binəqədi rayon 5-ci polis bölməsinə Dərnəgül qəsəbəsində fəaliyyət göstərən Grand Oteldə ağır cinayet baş verməsi barədə məlumat daxil olub. Hadisə yerinə cəlb olunan polis əməkdaşları 2-ci mərtəbədə yerləşən otaqda çoxsaylı bıçaq xəsarətləri ilə kişi meydi aşkar ediblər. Onu öldürən qadın həmin nömrədə saxlanılıb. iyunun 25-i saat 23 radələrində 5-ci polis bölməsinin növbəçi hissəsinə Əhməd Rəcəbli küçəsində yerləşən Grand Oteldə ölüm hadisəsi baş verməsi barədə məlumat daxil olub. Hadisə yerinə əməliyyat qrupu yollanıb. 2-ci mərtəbəyə qalxan əməkdaşlar otağın pəncərəsini sındırıblar. Otağın döşəməsi və meyit tam qana bulaşmış vəziyyətdə olub. Otağın qarşısında dayanan qızı polis sahə inspektoru Müşfiq Cabbarov kafenin heyetine düşürüb, ona su verib və hadisə barədə sorğu-sual edib. Hadisə yerinə çağırılan təcili tibbi yardım həkimləri oğlana baxıb artıq vəfat etdiyini bildirsələr də, qız onu sevirəm, deyin ki, ölməyib sözlərini təkrarlayıb. Saxlanılan Günəl Hüseynova Binəqədi rayon polis idarəsinə aparılıb. Rayon prokurorluğunun əməkdaşları və ekspertin iştirakı ilə hadisə yerinə baxış keçirilib. Maddi sübutlar hesab edilən bıçaq, mobil telefonlar, energetik içkilərin qabları, siqaret kötükləri və s. əşyalar qablaşdırılaraq götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə əsasən Vüqar Atakişiyevin bədən səthində 32 ədəd daxilə nüfuz edən və etməyən yara aşkar edilib. Ölümünə sol ağciyərin, sol bazu arteriyasının və sağ böyrəyin yaralanmasından törənən kəskin qan itirmə səbəb olub. İstintaqla müəyyən edilib ki, Günəl Hüseynova 2015-ci ildə tanış olduğu Vüqar Atakişiyevin onunla rəsmin yaha daxil olmaq barədə verdiyi vədlərə əməl etməməsi və ondan ayrılmaq istəməsi ilə əlaqədar onu öldürməyi planlaşdıraraq, bu niyyətlə yaşadığı mənzildən mətbəx bıçağını götürüb, əl çantasında gizlədib. İyunun 25-də 28 may metro stansiyası yaxınlığında Atakişiyevlə görüşüb. Saat 21:30-da Dərnəgül qəsəbəsində fəaliyyət göstərən Grand Otelə gəliblər. Saat 23 radələrində 18 saylı otaqda olarkən Vüqar ondan ayrılmaq fikrinin qəti olduğunu bildirib. Buna görə Günel əl çantasında saxladığı bıçağı çıxarıb qisas məqsədi ilə onun boyun nahiyəsinə ilk zərbəni vurub. Sonuncu, aldığı xəsarətdən otağın döşəməsinə yıxılsa da, öz hərəkətləri ilə xüsusi əzab verdiyini dərk edərək, hərəkətsiz qalan şəxsə əlavə 31 bıçaq zərbəsi indirib. Bununla da Vüqar Atakişiyevi qəsdən həyatdan məhrum edib. İş üzrə dindirilmiş Günəl Hüseynova bildirib ki, 2015-ci ilin mart ayında aptekdə işlədiyi dövrdə Vüqar Atakişiyevlə tanış olub. Belə ki, aptekin yanındakı dükanda onun bacısı Məryam satıcı işləyib. Vüqarı da həmin qızın vasitəsilə tanıyıb. Əvvəlcə dost kimi əlaqə saxlasalar da, sonradan münasibətləri daha da səmimi olub. Bir neçə aydan sonra Vüqar onunla evlənəcəyini bildirib. Yaxın vaxtlarda münasibətlərini rəsmiləşdirmək üçün Vüqar onun şəxsiyyət vəsiqəsini götürüb və müvafiq quruma müraciət edəcəyini deyib, amma bir müddət keçməsinə baxmayaraq nədənsə bunu yubatmağa başlayıb. Günel Vüqarın bu davranışını görüb, məsələni uzatdığını və ona qarşı ciddi fikri olmadığını anlayaraq, 2015-ci ilin may ayında şəxsiyyət vəsiqəsini geri almaq üçün Atakişiyevin yaşadığı Əmircan qəsəbəsinə yollanıb. Əvvəldən danışın da, bax, münasibətləriniz necə davam edir, necə başlayır? Nə vaxt tanış olmuşuz Vüqarla? 2015-ci ildə tanış olmuşuq. Birinci dostumla başladı danışmağa, sonra sevdiyim münasibətlə keçdi münasibətimiz. O vaxtdan da münasibət saxlayırıq. Saxlayırıq. Bəs niyə indi ayrılmaq qərarına gəldiniz? Dedi ki, mən başqalarla istəyirəm münasibət saxlayam, başqa-başqa qadınlarla gizləmək, hər gün biriylə gəzmək, belə həyat yaşamaq istəyirəm. Mən dedim ki, bəs mən, yəni aramızda bu qədər şey olur da. Dedi ki, heç olmaz, həyatda da unudarsan gedər.
Yəni münasibətlər əvvəl başlayanda, yəni ailə qurmaq niyyəti ilə başlamışsınız da. Ailə, yəni mən yəni niyyətiniz bu niyyətlə başlamışdır münasibətlərə. Bəs sonra niyə sizə ailə qurmaq istəmədi? Birinci ev problemi olmuşdu, evi satıb tez ev alalım. Nə evdir o, kimin evdir? Öz evlərdir. Öz evlərdir. Onu satıb niyə eləmək istəyirdiniz ki? İstəyirdi iki dənə ev alasından, biri anası gəlin, biri özünə. Biri özünə, yəni sizlə bir yaşayacaqdır da o evdir. Sonra, sonra niyə alınmadı ev məsələsi? Ev məsələsini yenə kimi alınmıyor. Nə kimi alınmıyor? Yəni anası razılıq verməyib, yoxsa özü istəmirdi? Sonra aramızda davadalaşlar olurdu. Yəni onu izah edin, yəni anası razılaşmırdı, yoxsa özü istəmirdi? Evi? Bəli, evin satılmağı niyə alınmadı? Yox, məsələn, qiymət barəsində razılaşmıyorlar alıcılarla. Yəni, valideynlər razılıq vermişlər, deyil mi satılmağa? Razılıq vermişlər. Onun valideynləri kimi var, atası, anası kimi var onun? Anası. Anası. Yəni, anası da füqarın sinari qurmasına razılıq vermişdir. Birinci dediyinə görə, belə atam da yox, amma müqar istəsə razı olurdu, yaşıma baxmayaraq, yaş fərqimizə. Sonra aramızda söz-söhbət olduğuna görə, həm də aramızda yaxınlıq münasibəti anası biləndən sonra biraz... Yəni aramızda müqarın yaxınlıq olmuşdur? Öz istəyimdən olmuşdur. Öz istəyimdən olmuşdur. Harada olub bu yer olaraq? Evlərindən. Onların evdən. Bəs onların evdən necə getmişdiniz? Mənim şəxsiyyət vəzifəmi almışdı ki, biz kəbin kestirik. Yəni, sonradan uca dava düşdü, dedim ki, istəmirəm də sənin münasibəti. Gəlin pasportumu götürəcəm, əsələşmişdim. Pasportumu götürmək gedəndə o zorla mənim sağlayacağım. Zorlayıb sizi belə demək istəyirsiniz? Yəni, öz razılığım olmamadı birinci dəfə. Bəs sonra davam elətdiniz münasibətləri bu qədər? Sonra, bəli. Bəs bu zor deyirsiniz, zor istəyiniz nə olub? O barədə ki, məsələn, məlumat vermişsiniz, polis orqanlarına, və ilə prokurorluğa, yəni, öz valideynlərinizə yaxınlarınızı. Yəni, bir şey olubsa aramızda, yəni mən məsuliyyəti götürəcəm boynuma, alacağım sizlə. Amma ki, uzandı söhbət, hər dəfə bir bahanə çıxardı, eləmir. Eləmir. Nikaha daxil olmamalarına baxmayaraq, onlar ər-arvad kimi yaşamağa başlayaraq, ay ərzində bir-iki dəfə görüşüblər. Həmin ilin noyabr ayında sevgilisinin anası münasibətlərini biləndən sonra ona pul təklif edib. Günel imtina etsə də, 1000 manat pul verib və o, notarial qaydada şikayətçi olmaması barədə ərizə yazıb. Bir aydan sonra Vüqar özü onunla əlaqə saxlayıb. Atakişiyev evlərini satıb, iki mənzil alacaqlarını, birində anasının qalacağını, digərində onunla birlikdə yaşayacaqlarını, sonra isə ümumiyyətlə Bakıdan köçüb, xaricə gedəcəklərini deyib. Bu müddət ərzində münasibətlərinin yaxşı və pis olan vaxtları olub. Tez-tez küsüb barışıblar. Son vaxtlar Vüqar ona qarşı soyuyub, onu istəmədiyini, başqa qadınlarla görüşdüyünü söyləyib. Hadisədən bir gün əvvəl Atakişiyevin evində olduğu vaxt mobil nömrəsinə müxtəlif qızlardan mesaj və zənglərin gəldiyini görüb. Vüqarla iyunun 25-də telefonla danışarkən bu cür davam edə bilməyəcəyini həmin qızlardan ayrılmasın deyib. Saat 19 radələrində 28 may metro stansiyası yaxınlığında görüşüblər. Parkda oturub bu mövzu ilə bağlı söhbət ediblər. Vüqar yenə ondan ayrılmaq istədiyini bildirib. Dost kimi qalacaqlarına razılaşıblar. Bundan sonra Vüqar ona Dərnəgül qəsəbəsində yerləşən Grand Otelə getməyi təklif edib. Saat 21:35-də taksi ilə ora gedərək otağa qalxıblar. İzah edə bilərsiniz ki, burada kimsə yaxınlaşıb, hansı istiqamətdə yaxınlaşıblar? Nə danışdınız burada? Vüqar alqaqda yaxınlaşdı, kimsə çıxmışdı. Otağa gedən danışdı. Sardaydınız onda? Mən buradaydım. Sonra nə oldu? Qutardı, mənə də gəl dedi, o pləkandan çıxdı. Sən əvvəl bu oteldə olmuşsunuz? 2-3 dəfə. 2-3 dəfə olmuşsunuz. Nə vaxt olmuşsunuz birinci dəfə? Təxminən. Yəni 6 ay əvvəl, 1 il əvvəl, 2 il əvvəl? Ay əvvəl, 2 ay əvvəl. Qışda da olmuşdur, dekabrda. Birinci dəfə nə vaxt olmuşsunuz? Birinci dəfə yadımda, amma dekabrda yadımda da olmuşdur. Onun dekabrda sonra olmuşsunuz burada yenə? Dekabrdan sonra, bir dəfə də olmuşsunuz. Bir dəfə də olmuşsunuz. Yəni, göstərə bilərsiniz hansı otaq qalxdınız, otaq nömrəsi ilə? Göstərəm. İstiqaməti göstərin. Sol tərəfdə. Sol tərəfdə. Yəni, bu otelə deyirsiniz ki, əvvəl gəlmişsiniz də, östərinizlə gəldiniz də, yəqin ki, bura. O, siz onu gətirmir ki, bura? Göstər. Bax, hadisə günü necə oldu? Bax, bura nə üçün gəldiniz, niyə bura gəldiniz? Bax, qeyd edirsiniz ki, ayrılmaq istəyiniz. Bəs, onda bura nə üçün gəldiniz? Axırıncı dəfə bir yerdə olaq. Yəni, ayrılırsınız, sonra nəyə göz var idi?
Sən razılıq vermişsiniz o cür ayrılma? Razılıq vermişsiniz. Qalxdınız bu otağa, keçdiniz. Nəsə sifariş vermişsiniz burada? Yəni, heç nə sifariş verməmiş. Özünüzə nə gətirmişsiniz bura yeməyə, içməyə? İki dənə büzün almış. Yəni, gələn kimi çarpayda uzandırız, yoxsa oturacaq bir söhbət elədiyiz, suyunuzu içdiyiz, neyə nədiyiz? Yəni, bu otağa gələn kimi neyə nədiyiz? Burada neçə saat qalmalıyız? Ödəyimiz bu gün 3 saat idi. Sadəcə biz özümüzə tez çıxacaq. 3 saatdan nə qədər pul ödəmişdiniz? 25 manat. Amma nə qədər qalmaq istəyirdiniz burada? Tez çıxacaqdı, 1-2 saat. Haradasa 12-nin yarısı düşürdü, əcək onun yarısı gəlmişsiniz. Günel hesab edib ki, artıq Vüqar ona qarşı olan səhvini başa düşüb və yaxın vaxtlarda onlar ailə quracaqlar. Evlənmək barədə sual verdiyi də Atakişiyev bunun mümkün olmadığını deyib. Nə söhbət elədiniz aranızda? Niyə bu mübahisə başladı? Sonra uzandı, o başladı danışmağa ki, nə bilmə, danışdığı qızlardan söhbət elədi ki, hə, bu ilə belə tanış oluram. Və niyə bu söhbəti sizə eləyirdi? Yəni, uzun müddət bununla əlaqədarsınız, yəni sevgilisiniz, ailə qurmaq niyyətiniz olub. Və bu niyə bu məzmunda söhbət edəsiniz sizinlə? Qıcıqlandırmaq mı istəyirdiniz, yoxsa ayrılmaq mı istəyirdiniz, belə eləyirdiniz? Demək istəyirəm, bu həyat üzrə sürəcəm də, indi yəqin qəbul eləməyəcək səsəm. Mən dedim ki, yəni, münasibəti pozmayalıdır, belə mənim aramda bu şeylər olub. Başa saldım hər şey ki, necə, yəni, bundan sonra belə olaq, belə olaq. Münasibət bitməsin də, bəs mən nə olacaq? O da dedi ki, yox, kimsə unutdurar mən sənə. Belə. Bəs sonra necə oldu? Yəni, çox başa saldım ki, münasibət bitməsin də. Yəni, siz təmiz misiniz? Yox, təmiz. Bəs o belə izah edir ki, mən belə qadınlarla görüşürüz, amma necə qəbul edəyiniz? Dedim, dedim, ər-arvatdır ki, kimi deyirik ki, ər-arvat, ər-i olan xəyanətədir. Yəni, sonradan evlənsə, Eşitdiyi sözlərdən əsəbləşən Günel çantasından bıçağı götürüb və Vüqarı boğazından vurub. Həmin yerdən təziqlə axan qanı görəndən sonra özünü itirib, onun neçə dəfə bıçaqla vurduğunu xatırlamayıb. Bir də ayılıb ki, Vüqar yerdə qan içindədir. Bunu görüb ağlamağa başlayıb. Bıçağını götürdünüz. Vüqar həmin vaxt niyə öldü? Siqar çəkmiş, uzanmışdı. Mən sizə götürdüm çay ki, qorxurdum ki... Çay haradaydı? Sumqamda. Sumqamızda, yəni özünüzdən gətirmişsiniz. Haradan gətirmiş bıçağı? Kim bıçağı aldı? Evdə. Öz evinizin bıçağı aldı? Mətbəxtə istifadə edir sənin bıçağı? Bəli. Məndən ayrılırsansa qoy, ki, məndən bir şey qalsın sənə yadigar, gəlmə istəyəcəyim ondan sonra sənə kimsə. İstədim, belə yaxınlaşım, üzünə şıran vurmaq, üzünə vurmaq istəyəndə bu gördü, durdu, dərimlə durdu. Mən də, yəni, əlimdən almaq istəyəndə bıçaqdan ucaya qoxmuşdum, boğazına batırdım bir də. Yəni, bu qarəl qalxdı? Bu qarəl tutdu, əlimdən qalxdı. Bıçağı bu qarəl ala bilirsin də? Ala bilməndir, belə vurdum. Harasından vurdunuz? Boğazından vurdum. Boğazını, bıçağı nədə tutmuşdunuz? Yəni, belə üzünə vurmaq istəyəm, qoxdum, ucaya boğazına batırdım da bilmədim. Boğazına batırdım. Sonra nə oldu? Sonra çıxartdım, bir də alır əlimdən, burdan qan axırdı. Ucaq qanı görəndən sonra heç nə şey eləyə bilmədim. Niyə nədir sonrasız? Yəni, gördüm ki, üstümə cümdür, vurdum ki, yəni, bıçağı əlimdən aldım, mənə vurmaq. Bıçağı nədir saxlamış? Belə saxlamışsınız, tiyəsini belə saxlamışsınız? Belə tutmuşsunuz. Belə? Birinizdə belə boğazından vurdunuz. Sonra nətər vurdunuz? Yadınızda da harasından vurdunuz? Yoxsa vurdum, tuta-tuta, məsələn, bura gəldi. Özü gəldi. Sizin tutmuşdu yoxsa siz gəldiniz, nə qədər oldu? Yəni, belə bir tutumda yürüdü. Tutatda gəldiniz bura? Gəldim bura. Siz neçə dəfə vurdunuz, bu burun oraya qədər gelinə kimi? Burada iki dənə vurdum, gəlsin. Bəs sonra burada? Burada, tüm qan idi, sürüşüydü, bilmirdim. Yadıma gəlmədi, sən sinəsinə vurdum. Vüqarın əlində paltarı var idi? Yox. Tam lütür. Sizin əlinizdə paltarı var idi, sizdə paltarı yox idi. Tam lütürdü siz. Bax, burada vurdunuz yenə. Sonra nə oldu? Sonra yıxıldı yerə. Harada yıxıldı? Yəni, burada desin, yıxıldı yerə. Yer sürüşkən idi, mən də yıxıldım. Niyə sürüşkən idi? Qan idi, yer. Qoşa qan idi. Sonra nə oldu? Mənim də ayağım sürüşdü, bura yıxıldım. Yıxıldım ayağa.
beynim işlemiyordu da götürüp bıçağı ki burasına vurdum kesin. Karnına da vurdunuz yani? Burasına. O tarafına. Yani sağa, kabağa altına. Yerde vurdunuz onu, araba olarak. Neçə dəfə vurmuşsunuz? Bəs kürək nahiyəsindən, ayaqlarından, qollarından vurmuşsunuz? Yox, yoxsa. Və yıxılandan sonra onu niyə vurdu? Artıq yerə yıxılmışdı. Üzə bizim, yəni, bilmədim. Üzə o qanı görəndən sonra heç bir şey başım işləmədi. Təxmini sizə neçə dəfə vurarsınız? Üç dəfə olur. Üç dəfə. Deyəsiz ki, dəfə burada vurdum, bir də burada vurdum, bir də sonra üç dəfə alınmır artıq. Çox alınmır. Üç dəfə. Üç dəfə vurmuş. Yəni, yadınızda olan. Bildim. Orada yıxıldı yerə. Bəs o son vurduğunuz vaxtı, bura gəldiyiniz vaxtı, nəsə bir qışqırırdı mı, kömək istəyirdi mi, nəsə belə bir şeylər eləyirdi, sakit durmurdu yəqin ki? Yox, qışqırırdı, qapını sındırdı, onun səsindən qapını sındırdılar, orada qışqırdı ki, açın qapını, qapını açın. Kim qışqırdı? Qar qışqırdı ki, tez açın qapını. Öz açı bilmirdi qapını? Yox, yəni siz qapını arxadan bağlamışdınız da? İçəri gələndə özü bağlamışdı. Özü bağlamış. Səsə gələn otelin işçiləri qapını açmaq istəyiblər, lakin qapı bağlı olduğu üçün şüşəni sındırıblar. O, həmin vaxta qədər tez paltarlarını geyinib, sonra anasına zəng vurub, Vüqarı bıçaqladığını deyib. Otağın qapısı açılanda qarşısında polis əməkdaşını görüb. Onu otelin heyətinə düşürüblər, sonra isə polis idarəsinə aparıblar. Sonra bəs nə oldu, qapını kim açdı? Bəndə şüşəsi yoxdur, qırılıb. Hansı vaxtı belə idi? Yox, o bardaqlar sındırdılar. Bardaqlar sındırdılar. Bəs onu necə pəncərədən içəri keçdilər? Yox, mən o bilmirdim, yəni özümdə gördüm. Telefonu gəldim, onun telefonunu götürdüm, mahnının sesini bəndə şələdi. Əsirdim də, bıçağı qoydum stolun üstünə tez. Əynimi giyindim. Gəldim burada, özüm açdım qapını. İçəri kim keçdi bura? İçəri bilməm kim keçdi, mənə dedilər ki, çıx orda. Yəni, adi vətəndaş idi, sorbalı hallar idi. Polis əməkdaşı, mənə dedi ki, çıx yer bütün pəncərənin şüşəsi idi, mənə çıxdım. Geyindiniz burada, yoxsa yox? Geyinmiş halda çıxmış. Burada geyinmişsiniz, polislər girəmək üçün. Qapını siz açmış, onlar açdılar? Mən açdım. Siz qapını açdı, yəni onlar qapını aça bilməmişdi? Yox. Yox, bəs Vüqar onun harada idi? Vüqar yerdə idi. Yerdə idi. Açmamışdan bana oturdum, yeniyandım, bağışda yedim, ama qan axıb gedirdi üzə. Nəsə bir hərəkət eləyirdi, tərpənir üzə yerə yıxılandan sonra? Tərpənmirdi. Tərpənmirdi. Tildik nəfəsim canına. Bu ifadənizdə göstərsin. Əlavə nəsin yadınlığı düşür hadisə ilə bağlı? Yox. Yadınlığı düşdü. Burada masanın üzərində Samsung markalı mobil telefon var. Samsung mobil. Sizin telefonu. Başqa telefonunuz olur? Başqa telefonum yox. Qapını açmamışdan qabaq, anama zəng elədim. Zəng elədiniz? Nə dedi zəng elədiniz? Dedim, mən qarı qırmışam, qorxuram, gəldim, mənə qorxuram. Dediniz, haradasınız? Dedi, haradasan, dedim, ateldə. O da qışqırır ki, nə danışırsan, necə vurmuşam, haradasan, onunla. Şey, heç nə deyə bilmədim, qoydum telefonu. Bəs bunu bax, Vüqarı bax vurmağını, onun bura yıxılmağı nə qədər davam edərdi bu dəqiq olaraq? Orada 2-3 dəqiq. Yəni bu 3 dəqiq ərzində baş verən hadisədir, düzdür. Zərər çəkmiş şəxsin hüquqi varisi Mehriban Atakişiyeva ifadəsində göstərib ki, oğlu Vüqar 2011-ci ildə Əmircan qəsəbəsindəki 97 saylı orta məktəbi bitirib, hərbi xidmətə gedib. Əskərlikdən qayıdandan sonra mühafizə şirkətində işləyib. Günel Hüseynova oğluna ərə getmək istəyib. Uzun müddət buna nail ola bilmədiyi üçün qisas məqsədi ilə Vüqarı qətlə yetirib. O daim Günelin onların evinə gəlib getdiyini bilib. Anası Pirşağı kəndində tək yaşadığı üçün hərdən qızı ilə birlikdə bir neçə gün onun yanında qalıb. Günel ilə Vüqarın yaxınlıq etmələrini ehtimal edib. 2015-ci ilin noyabr ayında Vüqar ondan 1000 manat pul istəyib. O, pulu notarial qaydada verməyə razılaşıb. Vüqar Günel ilə danışıb və sonuncu, anası ilə birlikdə Suraxanı rayonuna gəlib. Bazarın yanındakı notarius da Hüseynova ərizə yazıb. Bundan 2 ay sonra onların yenidən əlaqə yaratdıqlarını hiss edib. İyunun 25-də o, Vüqarın telefonda mübahisə etdiyini eşidib yuxudan oyanıb. Saat 19 radələrində oğlu Günel'dən ayrılacağını deyib. Ondan 100 manat borca pul istəyib, lakin Mehriban Atakişiyeva ona pul verməyib. Həmin axşam Əhmədli qəsəbəsində yaşayan rəfiqəsinin evinə gedib, gecə orada qalıb.
Səhərsi gün polis idarəsindən zəng edən əməkdaş oğlunun öldürüldüyünü bildirib. Şahid qismində dindirilmiş Züleyxa Yusifovu bildirib ki, ailə üzvləri ilə Sabunçu rayonunun Zabrat qəsəbəsində yaşayır. Onun sözlərinə görə Vüqar Atakişiyev Güneldən kiçik olmasına baxmayaraq ona evlilik təklif edib. Qızı bu haqda danışandan sonra o etiraz etməyib. Vüqarın fikrinin ciddi olduğu halda elçi göndərməsini bildirib. Lakin bir müddət keçsə də Vüqarın qohumları evlərinə gəlməyib. 2015-ci ilin iyul ayında o Məşəd şəhərinə gedib. Bir neçə aydan sonra qızı hamilə olduğunu dediyi də Mehriban Atakişiyeva Günelə əməliyyat üçün 1000 manat pul verib və şikayətçi olmaması barədə ondan yazılı ərizə alıb. Bütün bunlara baxmayaraq Vüqar Güneldən əl çəkməyib. Bir müddətdən sonra onlar barışıblar. 2017-ci ilin sentyabr ayında Vüqarın əmisi evlərinə elçi gəlib. Onlar evliliyə etiraz etməyiblər. Kəbin kəstirəndən sonra Atakişiyev Türkiyəyə gedib. Son vaxtlar Günelin Vüqarla görüşdüyünü bilib, amma aralarındakı mübahisələrdən məlumatı olmayıb. 2018-ci il iyunun 25-də qızı evdən çıxarkən əhvalı yaxşı olub, Vüqarla görüşməyə getdiyini deməyib. Saat 23 radələrində Günel zəng vurub, ağlaya-ağlaya Vüqarı bıçaqla vurduğunu və hazırda Binəqədidə olduğunu bildirib. Qızı Vüqarı öldürmək istəmədiyini, hadisənin necə baş verməsini bilmədiyini qeyd edib. Bilirsiniz ki, ehtiyat niyyətinə, siz qarşı tərəfdən özünüzə qarşı nəsə təhlükə gözləyirdinizmi ki, o sizə nəsə bir xəsarət etdirə bilər? Çünki bıçağı mənə tərəf eləmək istəyir, döndürmək istəyir, mən tez vurdum ki, yəni... Yox, mən onu soruşmam. Deyirsiniz ki, mən silahı ehtiyat üçün götürmüşdüm. Ümumiyyətlə, siz Vüqar tərəfdən əvvəldən də görüşməmişdən qabağa sonra görüşəndə də, yəni bu bir gün içində olmuş prosesdə. Bıçağı götürmüşsünüz, gəlmiş 28-də görüşmüşsünüz, planlaşdığınız ki, gedək axır zəfə bir yerdə ola. Bu momentlərdə ümumiyyətlə, siz Vüqardan özünüzə qarşı nəsə bir təhlükə hiss edirdinizmi ki, bu bıçağı ehtiyat üçün özünüzdə götürəsiniz? Bəli. Ümumiyyətlə, bu elədiklərinizdən, əməlinizdən peşmansınız. Peşmanım, yəni mən bu qarı öldürmək məqsədini, yəni onun belə xəsarət yetirmək məqsədini heç bir şey, ağlımın heç bir şey heç vaxt. Yəni onu, bu vaxta kimi çox olubdu bizdə, məsələn, ya ayrılıq olub, ya dalaşmışıq, belə şeylər heç vaxt. Siz düşündünüz ki, əvvəlki mübahisələr kimi sadəcə sözləşirsiniz, qışqırsınız, bir üzüsünü qutarsınız, yəni bu həyata çatacağını nə planlaşdırdınız, nə də ki, arzulayırdınız? Planlaşdım, yəni onu... Arzu edirdinizmi, ümumiyyətlə onu öldürəsiniz? Xeyr, onu öldürməyə heç kimdə olmayıb heç vaxt. 12 noyabr 2015-ci il tarixdə 10 saylı notariat kontorda təsdiq edilmiş ərizədə yazılıb ki, Vüqar Atakişiyev tərəfindən dəymiş ziyana görə onun anası Mehriban Atakişiyeva Günel Hüseynovaya 1000 manat məbləğində pul verib. Ona görə də Hüseynova Atakişiyevdən şikayətçi deyil və gələcəkdə də heç bir iddiası olmayacaq. Məhkəmə prosesində Günel Hüseynova ittiham üzrə özünü qismən təqsirli bilib. Məhkəmə nəticəyə gəlib ki, təqsirləndirilən şəxsin ittiham olunduğu cinayət əməlini törətməsi sübutların məcmusu həmçinin işin faktiki halları ilə tam sübuta yetirilib. Onun əməli ibtidai istintaq orqanı tərəfindən düzgün tövsif olunub. Buna görə də Günel Hüseynova Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə təqsirli bilinərək cəzalandırılmalıdır. 2019-cu il martın 18-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 1987-ci il təvəllüdlü Günel Hüseynova 15 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub.